tələbələri, bütün traderləri bunları salamlayıram. Bugün sentyabr ayının 17-sini texanızı nəzərdə çatdıracağım. Hal-hazırda gördüyünüz kimi ümumiyyətlə qrafiklər əsasında, yəni euro dollar, funt dollar, dollar frank, dollar Yaponiya, dollar Kanada dolları, Avstraliya dolları, dollar, qızıl neft cütlüyündən söhbət açıram. Yəni ümumiyyətlə ayın əvvəlində, sentyabrın əvvəlində euro dollar cütlüyündən deyək ki, jurnalda, yəni ekspert rəyimi vermişdim. Yəni burada gördüyünüz kimi euro dolların qalxmasını nəzər çatdırmışım. Təbii ki, bir çox traderlər, analitiklər euro dolların düşməsinə söyləsələr də, yəni ki, mən bunun qalxmasını demişdim. Təbii ki, bu da qısa zaman ərzində yəni özünü doğrultu qalxır və öz missiyasını yerinə yetirir. Hal-hazırda gördüyünüz kimi euro dollar cütlüyündən söhbət açır. Yəni mən çox üstünlük verirəm Fibonacci sistemləri əsasında, yəni ki, analizləri verirəm. Eləcə də deyək ki, Ichimoku buludlarından, yəni çox dəqiq olaraq analiz edirəm. Bütün traderlərə məsləhət görürəm ki, Fibonacci sistemindən istifadə eləsən, yəni ki, doğru düzgün istifadə eləsələr, təbii ki, böyük məmnuniyyətlə, yəni ki, gəlir oradan əldə edə bilərlər. Yəni hal-hazırda gördüyünüz kimi Fibonacci sistemindən söhbət gedir. Yəni burada euro dollar cütlüyündən yuxarı, deyək ki, yuxarı istiqamətlənir, yəni tendensiya yuxarıdır. Bu da Fibonacci sisteminin 100-cü nöqtəsinə yaxınlaşır. Bu da 1.3162 yuxarı kəsərsə, yeniden 1.3288 olacaq. Yəni əks istiqamətdə isə təbii ki, bugün aşağı gəlmə ehtimalları 1.3077, 1.30 deyək ki, 36 olacaq. Yəni bir də ki, diqqətən fikir verin, yəni burada MACD-də, yəni Moving Convergence divergensiyada, yəni qiymətin orta dəyişən göstəricinin üz-üzə gəlməsi və ayrılması osilyatorunda divergensiya yaranmağı gözlənir. Buradakı divergensiya yaranması üçün də hazırki qiymətin euro dollar ən azından 80-90 punkt yuxarı hərəkət eləməlidir ki, yəni divergensiya yaransın. Keçək funt dollar cütlüyünə, gördüyünüz kimi funt dollar cütlüyündə də eyni ilə qiymət yuxarı istiqamətləyir. Bu da deyək ki, Fibonacci sistemi əsasında, yəni 90-dan yuxarısında, yəni Fibonacci sisteminin 90-cı nöqtəsində yəni möhkəmlənib. Bu da deyək ki, orada 100-ə yaxınlaşması, bu da qiymətlə göstərsəsə rəqəmlərdən 1.6299 və 1.6346 olacaq. Ümumiyyətlə, bütün traderləri nəzərə çatdırıram ki, yəni diqqətli olsunlar. Bu qısa zaman ərzində sürətli qalxışdan sonra həftə ərzində güclü korreksiyalar olar, bunları nəzərə alsınlar. Yəni Fibonacci sistemi əsasında bunu qursunlar, korreksiya nöqtələrini dəqiq tuta bilərlər. Keçək növbəti qrafiki boyu USD dollardır, USD deyək ki, frankdır. Burada Fibonacci sistemi, yəni ki, bu da gördüyünüz kimi qiymət aşağı doğru hərəkət edir. Yəni həftələr boyu gördüyünüz kimi qiymət aşağı doğru gedir və Fibonacci sisteminin deyək ki, 80-ci nöqtəsinə yaxınlaşır. Bu da 0.9139-dan. Yəni bunu da aşağı qırarsa yenidən aşağı doğru hərəkət edir. Əks istiqamətdə isə korreksiya nöqtəsi 0.92-93 yuxarı kəsərsə yenidən yuxarı doğru hərəkət edəcək. Keçək dollar, Yapon cütlüyünə, yəni burada gördüyünüz kimi yenidən Fibonacci sistemində əsasında qiymət gəlib 80-dən yuxarı geri əks istiqamətdə qayıdıb da korreksiya nöqtəsidir 80. Yəni geri istiqamətlənib bugün deyək ki, bir rezistan, bir support nöqtəsini nəzər çatdırıram. Yəni bu rezistans, yəni müqavimət xətti 78-50-ni yuxarı kəsərsə yenidən yuxarı doğru hərəkət edəcək. Əks istiqamətdə yəni müqavimət xəttini 78-12-ni aşağı kəsərsə, yəni aşağı doğru hərəkət edəcək. Keçək dollar, Kanada cütlüyündən gördüyünüz kimi dollar, Kanada cütlüyü də deyək ki, dollar, frank və dollar, Yaponiyanın kimi, yəni qiymət aşağı istiqamətlənib. Bu da Fibonacci sistemi əsasında 80-dən geri əks istiqamətdə qayıdıb. Yəni bu da deyək ki, korreksiya nöqtəsidir. Yenidən 80 nöqtəni aşağı kəsərsə 0.9632 və onu kəsərsə yenidən aşağı doğru hərəkət edir. Əks istiqamətdə isə 0.9720-ni yuxarı kəsərsə yenidən yuxarı doğru hərəkət edəcək. Keçək Avstraliya dolları, dollar cütlüyünə. Bu da Fibonacci sistemi əsasında nəzər çatdırım ki, qiymət biz demişdik, yəni keçən həftələrdə demişdik, hələ ki yuxarı qalxır, istiqamət yuxarıdır. Bu da hal-hazırda, yəni keçən həftədən Fibonacci sisteminin 80-ci nöqtəsindən geri qayıdaraq, yəni Ichimoku buludunun geri qalıb, hal-hazırda Ichimoku buludunun bir saatlı zaman Ichimoku buludunun yuxarı A sərhəddindən də, yəni bunu aşağı qıra bilir, yenidən yuxarı doğru hərəkət edəcək. Yəni bugünkü hədəfi 1.0624 olacaq. Əks istiqamətdə isə yəni korreksiya nöqtəsi 1.0495 olacaq. Keçək qızıla, qızıl da bildiğiniz kimi gördüyünüz kimi
qızıl neft də, yəni euro dollar, funt dollar da yəni yuxarı doğru hərəkət edir. Bunu keçən həftələrdə nəzərə çatdırmışdım. Fibonacci sisteminin 80-ci nöqtəsində əks istiqamətdə geri qayıb. Yəni bugün yenə deyək ki, üzr istəyirəm, 80-ci nöqtəsini qıraraq, yəni 90-cı nöqtəsindən deyək ki, əks istiqamətdə qayıdıb və bugün növbəti hədəfi deyək ki, 1790.43 olacaq. Əks istiqamətdə isə yəni aşağı gəlməsi 1763.00 olacaq. Bir də nəzərə çatdım ki, yəni hal-hazırda gördüyünüz kimi yəni, qızıl istiqamətdə yəni yuxarıda. Keçək neftə, yəni neftə də Fibonacci sistemindən deyək ki, 80-ci nöqtəsində yəni geri əks istiqamətdə qayıtdı, bu korreksiya edir. Yəni ki, neftdə də biz keçən həftələr dediyimiz kimi 100.36-ya böyük məmnuniyyətlə yoxladı bu nöqtəni. Yəni biz bunu keçən həftələrdə, keçən həftənin əvvəlində demişdik və həftə sonu yəni deyək ki, cümə günü neft qalxaraq yəni 100.36-nı burada əks istiqamətdə bugün yəni 100.36-nı yuxarı kəsərsə yenə yuxarı doğru hərəkət edəcək. Əks istiqamətdə isə korreksiya nöqtəsi yəni dəyə bir əks istiqamətdə yəni hərəkət etməsi 98.26 olacaq. Ümumiyyətlə, bütün treyderlərdən məsləhət görürəm ki, ehtiyatlı olsunlar. Yəni, bütün bu bazarı, ümumiyyətlə, qrafik həm texniki analizi, həm də ki, bunlardan diqqətlə izləsinlər. Texniki analizi təbii ki, üstünlüyü çox versinlər, təbii ki, eyni zamanda fundamental analizləri, xəbərləri də izləsinlər. Və Fibonacci sistemindən güclü istifadə eləsinlər, eyni ilə də içim okulundan istifadə eləsinlər. Diqqətinizə görə çox sağ olun. Məsələn, istiqamətlərinə baxaq, əvvəlcə ümumiyyətlə, valyutaların dinamikasına təsir edən xəbərlərə, yəni bu xəbərlərin fonuna nəzər salaq. Keçən həftə bildiyimiz kimi Avropadan bir çox pozitiv xəbərlər gəldi. Bu, Avropa Mərkəzi Bankının bazara ediləcək müdaxiləsi, yəni dövlət istiqrazlarının birbaşa alışı və Amerikada FOMC-un iclasında Amerika iqtisadiyyatı üçün tələb olunan stimullaşdırıcı addımlar barədə hesabat idi. Yəni, bazara təsir edən iki dənə əsas xəbər, əsas məlumatlar bu idi. Bütün dinamikanı da onlar təyin elədi. Nəticədə avro-dolların qalxması, ümumiyyətlə riskli valyutaların qalxması və dolların zəifləməsi müşahidə olundu. Bu həftə isə gözlənildiyi kimi diqqət İspaniyaya yönəlib, İspaniyanın Avropa Mərkəzi Bankına edəcəyi müraciət, yəni edib-etməyəcəyi əsas diqqət mərkəzindədir. Analitiklər gözləyirlər ki, İspaniya müraciət etməyə tələsməyəcək. O, İtaliya ilə birlikdə, eyni zamanda müraciət etmək istəyir ki, onun iqtisadiyyatındakı zəiflik nəzərə çarpan olmasın. İndi isə konkret valyutalarda gözlənilən hərəkət istiqamətləri nəzər salaq, biz avro-dollar, funt-dollar, dollar-yena və dollar-frank cütlüklərinə baxacağıq. Əvvəlcə avro-dollar cütlüyünə baxaq. Avro-dollar üçün hal-hazırda 1.32 fiquru, yəni 32-ci fiqur əsas diqqət mərkəzində olan səviyyədir. Bu səviyyənin yuxarı qırılması, qalxışın daha da sürətlənməsinə və uptrendin, yəni qalxış trendinin davam etməsinə səbəb olacaq. Amma eniş üçün cütlük 31-10 səviyyəsindən aşağıda möhkəmlənməlidir ki, trendin orta xətti aşağı qırılsın və 30-57, 30-07 səviyyələri yoxlanıla bilsin. Cütlük ümumiyyətlə yuxarı istiqamətlənmiş trend daxilində hərəkət edir. Funt-dollar cütlüyünə baxaq. Funt-dollar üçün əsas müqavimət hal-hazırda 62.50 və 2012-ci il, yəni bu ilin 30 aprel maksimumu olan 62.98, ümumiyyətlə götürəndə 63-cü fiqur sayılır. Yəni buradan aşağı-yuxarıda möhkəmlənmə, yəni ümumiyyətlə hələ bu fiqurun yoxlanması ehtimalı var. Buradan yuxarı möhkəmlənmə isə daha da sürətlənməsinə səbəb olacaq. Dəstək 61.80, dəstəyin qurulması 61.20-10 ətrafına qədər enişə səbəb olacaq. Sonra isə 60-62 səviyyəsi aktual görünür. Yəni eniş əgər baş verərsə, bu səviyyədən aşağıda möhkəmlənərsə 60-68 səviyyəsi yoxlana bilər. Dollar-frank cütlüyünə baxaq. Dollar-frank cütlüyü eniş trendin daxilində hərəkət edir. Yəni dollar-frank üçün hal-hazırda eniş trendin aşağı sərhədində hərəkət edir. 92-38 fiquru səviyyəsi hal-hazırda aktual dəstəkdir. Yəni bu dəstəkdən aşağıda möhkəmlənmə enişin daha da sürətlənməsinə səbəb olacaq. Amma qalxmaq üçün 92-70, 93-20 və 93-50 səviyyələrindən yuxarıda möhkəmlənməlidir.
Dollar yena cütlüyünə baxaq, dollar yena 77-ci fiqurdan yuxarıda möhkəmləndi. Hal-hazırda 78-ci fiqurda hərəkət edir, yəni 78-ci fiqur daxilində hərəkət edir və diapazonun sərhədləri 78-44 və 78-16 ilə məhdudlaşır. 78-44 səviyyəsinin yuxarı möhkəmlənməsi cütlüyün qalxışına və 78-70-78-90 ətrafına qədər qalxışa səbəb olacaq. Eniş üçün 78-16 səviyyəsi qırılmalıdır. Bu halda 77-94 səviyyəsinə qədər eniş mümkündür. Sağ olun. Уважаемые друзья, во-первых, всех хочу поздравить с новым учебным годом наших студентов, так, и тех людей, которые к нам будут приходить обучаться. Ситуацию на рынке попробуем разобрать. Как мы видим, евро-доллар показывает нам новые максимальные значения. Все это, вероятнее всего, связано, ну, сами видим, то есть фундаментальными факторами. С технической точки зрения будем рассматривать ситуацию. То есть, если с технической точки зрения рассматривать, то есть нужно определиться в следующем. То есть образован был канал, то есть канал у нас был в начале июля, был образован канал. Канал на данный момент был пробит на уровне где-то 1.2820, и мы видим новый рост евро-доллара. Новый рост евро-доллара видим опять же на определенных уровнях. То есть в каких уровнях мы видим? Если мы возьмем просто-напросто канал, такой же канал перенесем наверх, то есть то, что я на уроках показываю, видим, что цена на тем же максимальных значениях. На сегодняшний день или на сегодняшнюю неделю, то есть ситуация следующая. Рост евро-доллара еще раз возможен к уровню 1.3180, 31 говорю, то есть новое максимальное значение показать. Потом, то есть после этого новый минимум, то есть коррекция к уровню 1.3040, 1.3050. Если же этот уровень будет у нас пробит, то еще мы ниже пойдем, то есть к уровню где-то пробитого канального, то есть 1.28, 17, 20. Если же пробиваем дальнейший максимум, то это будет 33.40. На сегодня